Bueno. Salam dostlar, salam əziz Azərbaycan xalqım, salam əziz vətəni sevən qeyrətli oğullara. Deməli, görürsünüz ki, burada elan vurulub. Burası İsveçrədir, Berin şəhəridir. Ayın 22-sində, deməli, Berin şəhərində Avropanın ən böyük formula 1 Gran Prix yarışı keçiriləcək. Deməli, dostlar, deməli, Gran Prix yarışı keçiriləcək. Mənə maraqlı gələn bir siz nədir? Yəni, artıq yarışın keçirilməsinə sayılı günlər qalıbdır. Amma indi bax sizi göstərim mən. Heç bir yer asarlanmayıbdır. Heç bir yer, nə bilim, necə deyim, bizdə necə o formula birə yarışmasına 3 ay, 5 ay qalmış bütün yollar bağlanır, hasarlanır. Əhalinin o yarışa baxmaması üçün hər cür necə deyim, eşşəkliyə eləyirlər də bizim bu dövlət. Amma baxın, Berin şəhərində yəni normal həyat davam edir. Yəni, ayın 20-si artıq sayılı günlər qalıb. Yəni, düşünün ki, bu formula yarışı bəlkə də Avropanın indiyə qədər gəlmiş getmiş ən böyük formula yarışı olacaq. Yəni, bu cür böyük, möhtəbər bir yarışa düşünün ki, dünyanın ən məşhur, hətta ən məşhur idmançıları, formula 1 yarışçıları, nə bilim, kimlər iştirak edəcək. Yəni, böyük bir yarışdır, Berin şəhərində keçiriləcək. Və hələ də heç bir tədbir görünməyib bundan bağlı. Yəni, bizim ölkədən fərqli olaraq nə yollar bağlanıb, nə, belə deyim, yollar asarlanıb, cəmaata əziyyət verilmir. Baxın, gözəl hava var, cəmaat çıxıb, heç sanki, bəlkə də ya bilmirlər, ya da ki, bunu İsveçrə hökuməti öz vətəndaşına hiss elətdirmir ki, burada bir yarış keçiriləcək. Nə də ki, burada çoxsun heç vezinədir ki, burada bir yarış keçiriləcək. Burada əsas önəmli olan bu ölkədə, deməli, bu ölkədə önəmli olan xalqın qayğısına, millətinin qayğısına qalmaq. Bizim quldur dövlətimizdən, quldur, belə deyim, ölkəmizi idarə edən quldurlardan fərqli olaraq bu ölkə, bu dövlət öz vətəndaşını birinci, ilk növbədə öz vətəndaşını, onun rahatçılığını fikirləşir. Baxın, görün, mən bayaqdan gəzirəm Berin şəhərini, elanı gördüm, sizinlə əlaqə çıxmaq istədim. Bir dənə görmədim ki, bu boyda Berin şəhərində formula üçün bir yerləri, yolları bağlasınlar, asarlasınlar, millətin rahat gəliş-gedişi üçün maneələr törətsinlər. Yəni, mən burada hələ ki, heç bir şey görmədim. İndi gəzəcəm, Berinin düz axırlar kimi gəzəcəm. Görüm, hər hansısa bir, yəni, düşünün, ayın 20-si sayılı günlər qalıb və hələ də heç bir tədbir görülməyib. Yəni, bizim, bilirsiniz də, Azərbaycanda bizim o quldur baş kəsənlərdən biri Azad Rəhimov utanmadan oturub fəxrlə danışırlar. Əhaliyə, millətimizə olan o zülüm, nə bilim, insanların rahat gəliş-gedişini necə, belə deyim, maniyyətlər yaradırlar, əhaliyə qarşı hər cür pisliyə eləyirlər. Valla, inanın, gəzirəm, mən, inanın, adam baxır, paxıllı tutur. Yəni, belə bir, niyə də mən Azərbaycanın belə bir olmaz? Bizdə Formula 1 keçirməmişdən qabaq, bütün yollar bağlanır. İnsanların o yarışa baxmamaq üçün yollar hasarlanır ki, qoy, kimsə baxmasın. Yəni, özümüz öz ölkəmizdə turist kimi yaşırıq. Turistdən də betər yaşırıq. Yəni, mən başa düşmürəm. Eyni ölkədə heç bir fərqimiz yoxdur. İsveçrə olsun, Azərbaycan olsun. Amma baxın. Heç bir. Baxın. Gəlin, indi sizə bir şey göstərəcəm. Mehman Serimin o çəkib şey elədiyi videonu göstərəcəm sizə. Bax. Bura İsveçrənin Milli Məclisi deyilir də, Konfederativ Parlamenti. Gəlirəm, baxın, bura onun qarşısıdır. Bazar açıblar burada, kişi, yarmarka açıblar. Baxın, İsveçrə Parlamentinin qarşısında, ay millət, bazar açıb, cəmaat gəlib burada
yarmarkadan alışveriş edir, açı. Biz de Azerbaycan'da. Milli Məclisin qabağında böyle bir bazar təşkil etmək olar mıydı? Buna bak. Meyve satan kim, ət satan kim, açı. Dondurma satan kim. Yenə deyirəm dostlar, artıq Formula 1 yarışmasının başlanmasına sayılı günlər qalıb və sanki burada heç elə bir şey olmayacaq. İnsanlar normal gündəki kimi öz həyatlarını davam edirlər. Bax, insanların əyləncəsi üçün. Mehman o çəkdiyi video kimi yerin altına drillə deşiblər, su çıxır oradan. İsveçrə parlamentin qarşısıdır bura. Bu qarşısıdır. Bu da ki, bazar. Yarmarka açıblar. Baxın indi, siz dəyər verin, əziz millətim. Salam Nazim bəy. Yəni, deməyim odur ki, bizim bu quldur rejimimiz, Əliyev rejimi, onun ətrafında çox 40 quldur, Əli Baba və 40 quldur. Bu xalqın düşmanıdır. Onlar istəyir ki, bu Azərbaycan xalqı hər zaman zülüm çəksin, əziyyət çəksin. Yəni, artıq sanki bu zülmə öyrəşdirməyə çalışdırırlar bu xalqı. Bu xalqın alnına bu zülüm çəkmək yazılıb. İnsanlar bir tikə çörək üçün sürünməlidirlər. Burada həftə sonudur. Baxın, millət, burada 5 gün hər kəs səhər 8-dən, kimisi səhər 9-dan, axşam 5-ə qədər normal işləyir. Yüksək maaşdan, bilirsiniz, İsveçrədə minimum əməkli 3600 frankdan başlayır. Hər kəs normal işləyir, həftə sonudur bugün. Hər kəs gözəl hava, Allahın bu günə şükür. Hər kəs çıxıb istirahat edir, gəzir öz dostları ilə, öz, nə bilim, sinif yoldaşları ilə, kimlərsə belə. Yarmarkalar təşkil olunur həftə sonları belə insanların rahat istirahatı üçün. Amma bizdə isə Formula 1 yarışları, digər yarışlar. Biz inanın dostlar, biz Azərbaycan ölkəsi olaraq bizi artıq dünyada şey kimi tanıyırlar. Yəni, pul dağdan bir ölkə kimi tanıyırlar. Harada pasledin yarışlar var, bizə verirlər. Harada lazımsız işlər var, bizə gördürürlər. Əslində gördürmürlər. Bizim dövlətimiz onu istəyir. Bəli, elədir Nazım bəy. Dünyanın yarısı, Avropa tamam başqa bir mədəni bir yerdir. Baxın, dünyanın ən böyük Grand Prix, Formula 1 Grand Prix yarışına sayılı günlər qalıb. Yollar bağlanmayıb, asarlanmayıb. İnsanların gəliş-gedişi üçün heç bir maniyələr törədilmir. İnsanlar əvvəlki kimi rahat şəkildə gəzirlər, hərəkət edirlər. Nə də ki, burada, belə sizə deyim, burada prezident olsun, istər digər məmur olsun, işə gedərkən, belə deyim də, 10 dənə can güdənlə, nə bilim, 40 dənə mühafizə maşınla gedib gəlmir. İndi mən sizə imkan onunla düşəcəm, Milli Məclisin deputatları. Necə? Mən keçən evi birini gördüm işdən çıxanda. Babu, işdən gəldi burada, dayanacaqda durdu, tramvaya mindi, getdi evinə. Əlində də bir dənə sumkası ilə. Əkbər bəy, Avropa indi deyəcək, Astəvə deyəcək, Avropa dağılır. Avropa dağılmır, əksdə Avropa inkişaf eləyir hər zaman. Avropada insanların qayğısına qalırlar. Azərbaycandan fərqli olaraq insanlara zülüm, əziyyət vermirlər. Əziz dostlar. Bəli, Süleyman bəy, salam olsun. İyulun 3-ü Cenevrədə, deməli, Cenevrə şəhərində, İsveçrənin Cenevrə şəhərində biz miting təşkil eləmişik. Təşkil etməyə daha doğrusu planlayırıq. Bütün İsveçrədə, Avropada yaşayan azərbaycanlılar, hər kəs bu mitingə dəvətlidir. Mitingin əslində hədəfi Azərbaycanda mövcud rejim, Quldur Əliyev rejimi, siyasi məhbusların dərhal şərtsiz azad olunması, siyasi həbslərin dayandırılması,
söz mətbuat azadlığı və bir sıra eləcə də Azərbaycandan oğurlanaraq çıxarılan Avropaya daşınan Əliyev rejimi və onun quldur ətrafının Avropaya daşdığı milyonlar bu haqqında biz söhbət eləyəcəyik. Biz o haqda bitkidə böyük deməli planlayırıq. İnşallah iyulun 3-ü Cenevrə şəhərində baş tutacaq. Deməli dostlar, videonu bir daha xatırladım. Çəkməkdə məqsədim o idi ki, yəni ayın 20-si artıq sayılı günlər qalıb. Sveçən Berin şəhərində Avropanın ən böyük Formula 1 Grand Prix yarışı keçiriləcək və bizdən fərqli olaraq yollar bağlanmayıb. Əhali görsünüz ki, rahat şəkildə hərəkət eləyir. Heç bir yollar hasarlanmayıb, bağlanmayıb. İnsanların gəliş-gedişi üçün heç bir maneələr törədilməyib. Azərbaycandan fərqli olaraq. Çünki burada bilirsiniz, dostlar, burada Avropada insanların sözü keçir. İlk öncə insanların qayğısına qalırlar. Burada bizim quldur hökumətimiz kimi insanlara zülüm vermirlər. Sadəcə məmurlar biz varıq deyib keçmirlər. Burada xalqın, millətin sözü keçir. Xalqın ilk öncə problemi həll olunur. Bunlar rədd olsun gic-gic yarışlar deyir. Baxın, mən şokdayım dostlar. Mən şokdayım. Heç bir yol bağlanmayıb. Çox maraqlıdır. Sayılı günlər qalıb Formula 1-in keçirməsinə, amma Azərbaycan hökumətindən fərqli olaraq burada heç bir yollar bağlanmayıb. Dostlar, belə videonu izlədiyiniz üçün təşəkkür edirəm. Canlı yayım izlədiyiniz üçün təşəkkür edirəm. İmkan daxilində paylaşın ki, bu Avropa ilə Azərbaycanda yarışlar necə təşkil olunur, insanların qayğısına necə qalınır. Özünüzə yaxşı baxın, hələlik.